Deməli qardaşlar, bax gördüyünüz bu şəxs nə qazidir, nə də bir şey. Nə özünü apara bilir. Metroda içir düşür metroya, formanın adını baba ləkə gətirir. Bir dəqiqə kəs görmə kimsən. İndi qulaq al, sən paylaşmısan qazini öz kartınla. Niye paylaşmışsan? Ha, özü deyib ona göre. Ne özü deyib? Anası sən gelip şahit edib Lambranskiya. İnanmırsan bak gör buradan. Yığ elçini. Yıxsın da. Elçini yığ. Elçini bak buradaydı. Özü sən gözlüyor. Sən elçini telefonundan girip niye statusundan şey eləmsən? Bayraqları da çıxarsın. Çıxart. Yığ elçini. Elçini yığsan. Atributları. Elçini yığ. Mikrofona koy. Kanka. Azərbaycan bayrağını çıxar. Çıxardacaq gözlə. Yox, çıxarmayalım. Çıxardacaq. Evet. Sən onu layiq deyilsən. Şey, özünü apara bilməyən, o formaya daşıya bilməyən. Bəli, bəli. Səbirli olun, gəlin. Elçin qardaş, salam eləyək. Buradan da gəl, qırağa da zamanat baxır. Elçin qardaş, bu Umud yanımızdadır, Umudu götürmüşük. Umud deyir ki, Elçin Lambranskinin özü bilir, mən o qazinin kartını o mənə demişdi ki, paylaş. Ya Allah sen edir, ben öyle söz dememişim. Bir dakika Elçin, yanında da şey, adında talih var ha. Sen bana dedin ki, nömre yazırsan telefonumu ben uşak da ölemi başına dönüm. Sen bana çıkanda dedin ki, eştirsen. Bale. Ben senin story'mde şey paylaşmışım. Ben de sana sildim ve sana da gayettim dedim ki, kardeş ben sana o icazını vermemişim. Ben sana hiç kime. Yazmışsın o cümleler. Sen dedin ne şahsa at ha. Neler? Sen dedin ne şahsatı? Sen bunu öz sayfanda paylaşmışsın. Bak bu gazini öz sayfanda paylaşmışsın. Hamısı paylaşır. Gazinin anasına da senin kartın değil bu Ağa Ev Umut. Allah niye öz kartı paylaşsan şahidin? O kartı yok idi ona göre. Yaxşı, gazinin anası Ruhi Məllimə zəng edir ki onun pulu verilmeyeb. Niye? Bak 50 manat özüm çıxardı vermişim. 50 manat çıxardı vermişim. Bəli bəli eşidirəm Etin. Gazinin anası bana da zəng edir ki kardeş bu bizim başımızı oynatır.